Salam, hər vaxtınız xeyir olsun. Yeni bir mənzil çəkib sizə təqdim edirəm. Xırdalan şəhərində Abşeron City yaşayış kompleksində. Bura mənzilimizin qonaq otağıdır. Mənzilimiz çox əla zövqlə təmir olunub. Qonaq otağının baş istiqamətində geniş bir mətbəxi də var. İstipoldan ibarətdir. 7 mərtəbəli binanın, tam yaşayışlı binanın 3-cü mərtəbəsində yerləşir. Binanın geniş həyəti, yeraltı dayanacağı və tam yaşayışlı bütün kanalları olan bir binadan ibarətdir. Digər blokunda çıxarış verilib. Bu bloklarına da çıxarış veriləcək yaxın müddətdə. Hal-hazırda sənəd Abşeron City yaşayış kompleksinin müqaviləsidir. Etibarlı şirkətlərdən də biridir bildiyimiz kimi və Heydər Parkının yaxınlığında yerləşir. Giriş hissəsini görürük. Giriş qapısı seyf qapıdan ibarətdir. Qranit olan bütün hissələr istipoldan ibarətdir. 61 kvadratlı 2 otaqdan ibarətdir. Burada sanitar qovşaq yerləşir. Asma tavanla yığılıb. Burada isə yataq otağı yerləşir. Liftə nömrə qoyulacaq. Həmin nömrə ilə əlaqə saxlayırsınız. Bu və yaxud da digər evlərlə, mənzillərlə bağlı sizə ətraflı məlumat veriləcək. Kanalımıza abunə olursunuz, videolarımızı bəyənirsiniz ki, yeni evlər, mənzillər çəkdikcə sizə bildirişlər gəlsin, yeni evlərimizlə, mənzillərimizlə tanış ola biləsiniz. Girişdən solda belə bir geniş şkaf da yığa bilərsiniz. Bu arada siz evinizi, mülkünüzü satmaq istəsəniz, linkdə olan nömrə ilə əlaqə saxlayırsınız. Evinizi, mülkünüzü satmaqda sizə yardımcı ola bilərik. Bu günə bu qədər. Sağ olun.